Sallallahu aleyke ya Ebu Abdillah. Sallallahu aleyke yebne Zehra. Sallallahu aleyke ya Azize Zehra. Esselamu aleyke ya Ebu Abdillah. Esselamu aleyke ve alel ervah illeti hallet bi finaik. Aleyke minni selamullah ma baqitu ve baqiyel leyli ve nehar. Ve la cealahu Allah ahirel ehdi minni li ziyaretikum. Xudaya, bu cəmi bir Kərbəlanı nəsib eləcəyən inşallah. Bir ərbəyin nəsib eləcəyən inşallah. Allah bu əzadarlığımızı bizdən qəbul eləsin ali dərəcədə. Hava çox istidir. Yandır, qardaşım, yandır. Əlləri və qurbanım, yandır. Hava çox istidir. Allah taqət versin, Allah səbir versin ki, biz neçə dəqiqəni burada İmam Hüseyn ağaya əza saxlaya bilək. Mən də çalışacağım ki, çox sizi tutmayayım. Məhərrəmin əvvəlidir. Ömrümüzün ən gözəl, ən səfalı gecələrindəndir. Allaha bir daha şükür eləyək ki, bu il bizə Fatimə balasına əza tutmağı nəsib elədi inşallah. Bir dənə səndən salavat istəyəcəm ki, mən başlayayım şeirimə. O da inşallah hər kəsin nə dərdi var. İmam Hüseyn ağanın əli ilə dəva tapsın, xəstələrimiz şəfa tapsın. İmam Hüseyn ağanın bir dənə ərbəyini bu cəmə qismət olsun. Nə qədər eşqim var, boğazımda səsim var. Bir ali, ucalı salavat hədiyə elə. Ədzil fərəcəhu şərif. Qurban olum sizə. Ey Hüseyn aşiqi, fəxr eylə qara köynəyvə. Ey Hüseyn aşiqi, fəxr eylə qara köynəyvə. Verəcək Fatimə məhşərdə bəha köynəyvə. Rəxt-i şahanə giyib fəxr eləyən sultanlar baxacaq həsrət edən ruzi cəza köynəyvə. Eşqivin ətrinə hər il boya əvvəl sonra giy. Eşqivin ətrinə hər il boya əvvəl sonra giy. Səyilər qoyma deyə rəngi riya köynəyvə. Hörmətin hifz elə, hörmətin hifz elə, Qur'an kimi öp, qoy gözüvə. Hörmətin hifz elə, Qur'an kimi öp, qoy gözüvə. Niyə saxla Zeynəb kimi adab, vəfa köynəyvə? Xoşuva gəldi, gəlmədi. Gələndə səsini çıxar, mən də bilim də xoşuva gəlir. Bu qara köynəyin həqqin verən xanım Zeynəb idi. Bu qədrin bilmə qara köynəklərin. Eşqivin ətrinə hər il boya əvvəl, sonra giy. Şeiri mən oxuyanda öz-özümə fikirləşdim ki, bu eşqin ətri nə ola bilər? Eşqin ətri hansı ətirdir? Ki Qəffarı yazır, eşqivin ətrinə hər il boya, əvvəl boya, sonra giy. Tava bilmədim. Dedim, Xudaya, kömək elə, mən tava bilim, bu eşqin ətri nədir? Özündən də soruşdum, dedim, ustad, düz tapmışam, eşqin ətri göz yaşıdır, dedi, hə. Eşqin ətrinə hər il boya əvvəl, sonra giy, səy elə qoyma deyə, rəngi, riya çözəyvə. Hörmətin hifz elə, harada gəldi, çıxardı, batmaya kişi. Hörmətin hifz elə, Qur'an kimi, öp. Qoy gözüvə, saxla Zeynəb kimi adab-ı vəfa köynəyvə. Bax, sizə əhsən deyəcəm buna görə, keçirəmə şeir uzundur. Amma bir dənə bu misraya görə oxuyurum, bax. Elə ki peykərini qəbrə qoyub getdi hamı, elə ki peykərini qəbrə qoyub getdi hamı, baxacaq qəbrdə şahi şühəda köynəyvə. Baxacaq qəbrində şahi şühəda köynəyvə.
Əziz qardaşım buyurdu, mənim yararlı yerimdir. Ola bilər bura işdən gəlmişsiniz. Amma hamuzun əyaqlarına mənim üzüm qurban. Bu mənbərə and olsun, bir ya deyirəm. Sabahdan hamı bürünsün qarıya. Nə olar? İmam Hüseyn ağanın əzasının rəsmidir qara. Bürünün qarıya, bürünün qarıya, qoy hamı bilsin ki, biz 10 gün əzalıyıq. Ağamız ölür, Mövlamız ölür. Allah əzalarımızı qəbul eləsin inşallah. 3-4 il bundan qabaq bunu o hər oxumuşam, amma ürəyim yenə də istədi ki, bir səndən də işdim bunun cavabı inşallah. Mənim ay əşan nigarım, şərəfim şənim qarim. Sinə vurmayacaqsan, əli qaldıracaqsan, səs verəcəksən. Mənim ay əşan nigarım, qulaq as. Şərəfim şənim qarim. Yetişib mahim hərrəm, sararıb soldu baharım, sararıb soldu baharım. Açıldı pərçəmlərin, quruldu matəmlərin, töküldü eşqün kimi əlvi qaldı ürəklərə qəmlərin. Denən bunu denən. Hüseyn, Hüseyn, ya Hüseyn, əzizi Zəhra Hüseyn, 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 ya Hüseyn, tələsmə, tələsmə, ağır bir əlvi qaldı. Hüseyn, Hüseyn, ya Əzizi Zəhra. Eşidmirəm ki, bir də, Hüseyn, Hüseyn, ya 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 Hüseyn, ya Anamın qurbanı olam, niyə? Mənə öyrətdi bu adı, dedi əl çəkmə Hüseynlən, bu şəhidi Kərbəladı, bu şəhidi Kərbəladı. Buna bax, Hüseynə canlar fəda, şərəfli qanlar fəda, cavan ölən oğluna, gözəl cavanlar fəda. Hüseyn, Hüseyn, ya Əzizi Zəhra. Qara köynək iftixarım. İmam Hüseynin qonaqları İmam Hüseyn çağırıb, sən mən çağırmamışam. İçəri girən öz yerini tapacaq, oturacaq, sən narahat olma ki. Hər içəri girən qonağa görə bir dəfə görüb baxsın, mən qalacam avara. Sən mənə bax ki, bu, bax, bax. Qara köynək iftixarım, qara bayraq etibarım, göz açan gündən olubdi, gözümün yaşı şuarım, gözümün yaşı şuarım. Buna bax, buna bax, buna bax. Bu Kəbədən mən, bu Kəbədən getmərəm, ölümcən əl çəkmərəm, mələklə olsam yenə, qapımda bir nökərəm. Hüseynə canlar fəda,
Hüseynə qanlar. Deyə bir son gələ. Hüseynə canlar. Zaman, zaman ölən oğluna. Zaman ölən oğluna. Gözəl zamanlar bən. Bir də, bir də. Hüseyn, Hüseyn, ya Hüseyn. Bir də, bir də, yorulma. Ağa başıma dolanlar. Ta məkan aldı bəla dəşdi ülya mənsəbə qəlbi çırpındı hələ o cəhdi mətləbə baxcağın tutqun fəzası qəm gətirdi Zeynəbə dözmədi az qaldı səbrin rişəsin əldən verən noqa üstündə iradə eylədi ensin yerə nə oldu? Bilmirəm Kərbəlaya gedibsə ya yox İmam Hüseynin karvanı gəldi yetişdi bir yerə mən bunu belə ürəyim istir belə oxuyam ta sən məndən sözü yaxşı alasan gözümün qabağında canlandırasan karivan gəldi yetişdi bir yerə heç kəs bilmir nə qızlar bilir nə balalar bilir hətta xanım Zeynəb də bilmir bir imam özü bilir vabi hardadır mənə baxır gəldi yetişdi bir yerə imam dedi dayan ağa nə oldu nə xəbər keçdim mən sözlərdən öz-özünə belə baxdı, fəzasına baxdı Kərbəlanın fəzasına baxdı, çölə baxdı hamı bir-birindən soruşur, nə oldu, niyə dayandıq? İmam dedi, cəddim mənə deyən yer bu yer mənim başımı bu yerdə gərək edələr elə bir toxundu söz sənə ağa dayandı Xanım Zeynəb də nə qədədir həbənin üstündə hələ düşmür Kərbəla torpağına hələ əqdəyim neynədir hazır oldu istədi xanım Zeynəb nəqənin üstündən enə yerə burada bir misrə var qüzəvi yandıracam Allah şahidi bunu yox yandı özmürəm yandı hazır oldu tedri kabində vəziri şahidi gördülər qaça-qaça əvvəlfəz gəldi dayandı Zeynəbin naqəsində yəni nə? Nə? Bir dizim verdi yerə forən yerə yəni umul bənir mənə bax, yəni necə? Ağa gördülər dayandı dizim qoydu yerə xanım Zeynəb əqin qoydu əvvəlfəzin dizinə ondan sonra dəvədən düşdü yerə Amma gördülər yavaş-yavaş düşəndə dudağının altında bir sözlər dedi Dildəki zikri edirdi aşıqan ehsasını Zikrilən ahəstə eydirdi dua əbbasını Neynədi? Hey deyirdi Ax səni çox görməsin Allah mənə Tut əlimdən Qoy elim qardaş qurban sənə Ay əbər Yanaram Hüseyn Utan Utanma mən ölüm utanma Ayəmon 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 İstədim bir para bir o səni sənə deyəm
Hanım Zeynep ayaklarını koy diye ben tezim dizine düştü yere. Düşenden sonra böyle baktı. Dedi Allah bu uzakameti bana çok yürmem. Evvel ben sana mazur kurban, sana nenem kurban. Uzakametli kardeşti, tahrilemelli kardeşti. Sonra o balaca kızlar birbirine dediler. Buna bakın sen Allah. Birbirine kızlar dedi. Koyduk ne illet üst bura. Barilaha gör nece vehşetlidir gündüz bura. Barilaha gör nece vehşetlidir gündüz bura. Hele Kerbela'nın gündüzünden korktular hele kezelerin mendimle. Bakın bak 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 çok okumayacağım bir kitle bak. Kalmam olmaz beh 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 beh. Öz özüne danışırlar bu kızlar öz özüne danışırlar. Kalmam olmaz hiç gece emniyet ehsas olmasa. Neyler ülker bir gece bu çölde ebbas olmaz. Hamının gözü ebelfeze bakır yani ebelfez neyliyecek. Gördüler İmam Hüseyin kardeşin sağırdı ebelfez yakınca kardeş. İnşallah ben kabakta rozasını okuyacağım sana. İmam Hüseyin bir sözler deyip onu hamı bilir. Ebelfez'in bölümünde bir sözler deyip hamı bilir. El ane inkesara zehri ve galleti hileti. O ki o hamı bilir. Geldi dedi şeyh Ebelfez. İndi mənim çarem azaldı. Belimi sindirmi. Bunları hamı ama bəzi sözler var ki onu deyirler kulağına dedi Ebelfez. Bilirsən neydi? Onlardan biri. Geldi yanı yanı dedi ki Ebelfez. Mən sənə görə kızlarımı yollarımı getirdim. Sən olmasaydın mən hiç Mədinədən belə gəlməzdim. Gör bu imam ne kadar buna irtimat edib. Gör ne kadar tamam vücudu ilə buna bağlıymış. Balalar hamısı Ebelfez'in vücudundan nefes alırlar. Öz özüne dedi ki, birden emniz Ebelfez burada olmasa biz neyi diyemiş? Hele burada bir yeri var. Bu menbere hamısı yandırı yüreğimi kebap edeyim. Hele burada bir yeri var, Ali Eskar ayaklayacağım. Bak, beş dakika bak. Ah, neyler gel bir gece bu çölde Ebbas olmasa. İstirab ile dolu idi, istirab ile dolu idi kızların gözü. Bak, bir de okuyasam. İstirab ile dolu idi kızların bu sözleri. Var ne kare kün kabakta bilmirdi özleri. Mene bak, bak şu adamın bak. Öz özüyle kızlar danışır birbiriyle. Allah göresen biz buraya niye geldik. Göresen sabah ne olacak. Ama mene bak, ah var ne kare kün kabakta bilmirdi özleri. Hamza kurbanım. Elgeme sarı tükilmiştir rubabın gözleri. Rubab bilsen kimdi aziz kardeşim dedi. Bu Elyas Karaban'ın vefalı anası. Gördüler rubab da bir anda dayanır eller boynunda. Gözleriyle bakır o ahan çaya suya bak. Suya bak. Öz özüne bir sözler denir. Çok çalıştım ben bunu. Kofi katerden saklıyam. Üz gözün örtürdüm etkabet nezerden saklıyam. Hey diyerdim geddimi gemeyse Allah neylerem. Altı aylık oğluma gözleyse Allah neylerem neylerem. Baktı suya öz özüne danışırdı. Gördüler rubab öz özüne danışır. Yalvarır Allah'a. Dedi Hudaya özün şahitsem. Ben bu altı ayda yollarda neler çekmişim. Bir Allah şahitti. Allah ne tür balamı getirdim getirdim ki Kerbela'ya. Söyledi Allah Allah. Allah susuzluk yıkmasın. Her neyi çıksa elimden rahmele süt çıkmasın.
milliye. Niye az kalanmaz işlide bir günde əsgər can verər. Süd yox açıqsa bəlalər arzına paya verər. Paya verər, paya verər. Da mən qutardım rozəmi, bir-bir gördülər balalar özləri ilə danışır. Onda gördülər xanım Zeynəbin qolundan İmam Hüseyn yapışdı, bacı yaxın gel bacı. Zeynəb istədi ağlayam, Əba Əbdillah gözünün yaşını sildi. Ağlama sənə nənəm qurban, sənə balalar var bacı, ağlama bacı. Hüseyn nə deyəcəksən? Dedi, bacı iki kəlmə sözüm var sənə. Mən də olsam bu tarbasına vuracaq. Gördülər yavan yavan yapışdı bacısının əlindən. Biraz kənar rajdı, kənar rajdı, kənar rajdı. Hüseyn hara gedirsən? Dedi, bacı sənə bəzi sözüm var. İstəmirəm balalarım eşitsin, istəmirəm bunları eşitsin. Bilmirəm Kərbəlada da olubsan ya. İmam deyir, şanım bilir. Gördülər bacısının əlindən yapıydı, gəldi bir yerdən dayandı. Dedi, bacı bu yerə bax, kinam qapaq. Dedi, Hüseyin, yəni nə? Dedi, bu yerdə əbəl fəzimin qolları gələm eləyəcəklər. Ay, bacı, ay, bacı. Yanaram Hüseyin. Uca! Üstünə yer görsətdi. Gəldi bir yerdə dayandı, dedi bacı möhkəm ol. Burada əbəl fəzimin qollarını qələm eləyəcəklər. Zeynəb oğladı. Dedi bacı, ağ verirəm səni. Cavan ölər nənəm fatıya. Ağlama bacı. Dedi, niyə ağlamayım? Niyə ağlamayım? Mənim qardaşımı öldürəm. Dedi, yox. Dedi bacı, sən ağlasan. Da mənim işlərim qalar. Mənə ağlayan olmaq. Ondan sonra yapışdı əli ilə başqa bir yerə apardı. İnanmısınız Kərbəlaya gedənlərdən soruşun. Rəhbəri deyər, məsələn, bu məqam, bu imamın məqamıdır. Burada Əli Əkbərin qoğrayıblar burada. Bunları görübsünüz də. Amma Əba Əbdillah xanım Zeynəbə əvvəl dəfə dedi. Gəldi bir yerə çatdı. Gördülər yana-yana ağladı. Dedi, Hüseyin, bura nə mənədir? Dedi, bacı, burada da 6 aylığımı əllərimi üstündə oxlayamayar. Ay patlı, ay patlı. Uca denən Hüseyin. Ay yaman, ay yaman, ay yaman, ay yaman. Gözlüm, bunlara Zeynəb gözür, kəhrəman Zeynəb gözür. Amma bir yerdə dözə bilmədi. Mən deyirəm, tamam məqamları görsəldi, görsəldi. Gəldi bir yerə çatanda, dedi, bacı, gərəm ölkəm burası. Niyə? Əlim qoydu, dedi, bacı, burada da mənim başımı dağda kəsərlər, ay, bacı. Bacı, nə sən olarsan, nə nənəm olar, nə babam olar, nə balalarım olar, susuz başımı kəsərlər, ay, bacı. Səs verək, ya Hüseyin. Bursun və, bursun və, bursun və, bursun və. Mən Allahın işinə qarışa bilmərəm ki. Neyniyək? Gəldi düşdü bu ayaq. Bilirəm, istidik, çətindik. Bax, hamısa qurbanlara. Bir ləhsə bir əlüyü saxla. Bir ləhsə əlüyü saxla. Məcbur dövsən mənə baxasan. Hamızın qədəmlərinə qurbanlar. Məcbur dövsən. Üzüz hamımız bir yanda mənə baxasan. Çün, hər
hər yerdə dayanırsan, bir dənə dairə düzək. Bir dənə dairə düzək. Bax, bu dairə ilə işin olmasın. Arxada dayananına. Çön, üzü çevir oynan bir qardaşlığa. Hamımız əzadarsız. Bir 5 dənə, 6 dənə dairə düzək. Əli amma qaldır, mən sənin əlini görürüm. Allah o ucalan əlləri namərd qabağında xəcib eləməsin inşallah. Qurban olum sənin nəfəsi və, qurban olum sənin eşqi və. Elə bilavasitə nohəni oxuyacaq mən inşallah. Çox da aralanma, çox aralanma. Ortanı o saxlamağa da dəyməz. Hər yerdə dayanıb sənə doyuram bir dənə dairə. Muharrəmlər gələr fəryadə zəhra. Sil ağır bulur. Muharrəmlər gələr fəryadə zəhra. Hüseynim vay deyər mənə də zəhra. Hüseynim vay deyər mənə də zəhra. Bəh, ağır, tələsmə. Qoy o bura bilməyənlər sən əli ilə düzətsin. Əli qaldır, əli görüm. İmam Həsən ağa məscidinin heyəti səs versin. Hüseynim vay, Hüseynim vay, Hüseynim. Yaralı yerdə can verən o eynin, yaralı can verən nuri tu eynin. Eşitmirəm bir də. Hüseynim vay, Hüseynim vay, Hüseynim. Yaralı can verən nuri tu eynin. Hüseynim vay, Hüseynim vay, Hüseynim. Yaralı can verən nuri duayınim. Yaralı can verən nuri duayınim. Yaralı can verən nuri duayınim. Elə belə ağır vır, ağır vır. Hayanda həlqəyi matəm qurulsa, hayanda həlqəyi matəm qurulsa, Hüseynlən Kərbəla dəmdəm vurulsa, Hüseynlən Kərbəla dəmdəm vurulsa, bu ayda hər yerə pərçəm vurulsa, salar əhli əzani yadə zəhra, məhərrəmlər kələr pəryadə zəhra. Hüseynim var, aşağı səsü qaldı. Hüseynim vay, Hüseynim vay, yaralı can verən, yaralı can verən nuri du eynim. Əlü at, əlü görüm. Gəzər məclisləri dildə nəvası, gəzər məclisləri dildə nəvası, Hüseynin həqqinə olmuş anası, Hüseynin həqqi qəsb olmuş anası, deyər hər cibciyə qor əlibası, onu qoymaz yana ıqbadə zəhra. Əzad tutsun xəbərdir bu muxişəm, adın səmt eyləsin tuğcadə zəhra, məhərrəmlər gələr fəryadə zəhra. Hüseynim vay, Hüseynim vay, Hüseynim vay, yaralı can verən, yaralı can verən nuri du eynim, yaralı can verən. Hüseynim vay, Hüseynim vay, Hüseynim vay, Hüseynim vay, Hüseynim vay, Hüseynim vay.
Yaralı, yaralı can verir. Yaralı can. Bəh, bəh, bəh. Sakit sinə vur. Sakit sinə vur, qurban olum sənə. Allah şahiddir. Mən bu lohəni də hazır eləməmişdim. Əziz qardaşım, xütbə eləyəndə sən sinə vur. Dedim bunu bu niyyətini oxuyacağım ki, Allah arzusunda olanlara bir ərbəyin içməsin. Əvvəl dəfə də deyirəm, bu lohəni. Amma ağır. Qibləyi candır hərəm, hərəmin ya Hüseyn. Qibləyi candır hərəmin, hərəmin ya Hüseyn. Yatmaz o qanlı ələmin, ələmin ya Hüseyn. Yatmaz o qanlı ələmin, ələmin. Qibləyi candır hərəmin, hərəmin ya İbleyi candır hərəmin, hərəmin yahu. Bir de, bir de. İbleyi candır hərəmin, hərəmin yahu. Hələs, hələs, yatma. Yatmaz o qanlı ələmin, ələmin yahu. Necə? Yatmaz o qanlı ələmin. İstədiyimi alabilməmişəm. Bir de. İbleyi candır hərəmin, hərəmin yahu. Sen İbleyi candır. Yatmaz o qanlı ələmin, bir de, bir de. Yatmaz o qanlı əlvat ələmin ya Hüseyn. Şər bu bəlaya gələcər firişdəm, şər bu bəlaya gələcər firişdəm. Ətribi soğuk taparar behişdə, ətribi soğuk taparar behişdə. Xoş dolanıb boynumuza bir işdə, xoş dolanıb boynumuza bir işdə. Aşiqə çoxdur kərəmin, kərəmin ya. Aşiqə çoxdur kərəmin, kərəm. Yatmaz o qanlı ələmin, yatmaz o qanlı. Yavaş yavaş. Ummu Qura neyiləm yəzəldi, Ummu Qura neyiləm yəzəldi. Gər səfənayi əbədi əzəldi, Kəbə deyəkər bu bəla gözəldi, Kəbə deyəkər bu bəla gözəldi. Orda mələkdi qədəmin, qədəmin ya Hüseyn. Orda mələkdi qədəmin, qədəmin. Aşiqə çoxdur kərəmin, kərəmin ya Hüseyn. Yandıq o halə ürəkim sıxır, əlvat. Yandıq o halə ürəkim sıxıldı, səfdən o miri hərəmin çıxıldı. Axır bəndirdi. Səfdən o miri hərəmin çıxıldı. Gəl dedi pərçəm tutanın yıxıldı. Qoy gözün üstə qədəmin, qədəmin ya Hüseyn. Qoy gözün üstə qədəmin, ay qibləyi candır hərəmin. Yatmaz o qanlı ələmin, ələmin ya Hüseyn. Yatmaz o qanlı ələmin, ələmin. Bir dəh, bir
sen diyarem. Maşallah. Ağır var. Ah, içdə bizi qan tökülən diyarə. Bu səvrək Zeynəb öpən məzarə. Bu səvrək Zeynəb öpən məzarə. Sinədə var dağ içərəm, dərəmün ya Hüseyn. Sinədə var dağ qəmün, qəmün ay ya Hüseyn. Batmaz o qanlı ələmün. Sen batmaz o qanlı ələmin, ya Hüseyn batmaz o qanlı. Yavaş dur sinəni qurban, axır bəndi istəyirəm eşidəsən bunu. Könlümüz istir ağa dil şikəstən, könlümüz istir ağa dil şikəstən. Çuyi təməlləyə gələ bu dəstə, çuyi təməlləyə gələ bu dəstə. Məqdələ sari uzanaq düz üstə, məqdələ sari sürünək düz üstə. İldə çoxalsın həşəmün, həşəmün ya Hüseyn. İldə çoxalsın həşəmün, həşəmün ya Hüseyn. Avşıqa vardır kərəmün, kərəmün ya Hüseyn. Qibləyi candır hərəmün. Batmaz o qanlı ələmün, Hüseyn batmaz o qanlı. Batmaz o qan. De. İki dənə. Ay, batmaz o qanlı ələmün. Mahi. El ağır sinəni. Ağır sinəni vur. Mən tələsim qurbanım, vur sinə və Allah sənin bu sinəyi də, əlü də cəhənnəm odundan xilas eləsin inşallah. Da bu günləri Məhərrəm ayının biridir. Biridir Məhərrəm ayı. O sol tərəfdə mənim əziz dostlarım çox sinəyin tələs vurmasından hamı acilin. O belə riyadır olaraq inşallah. Mahi azam, mahi gamdi Muharram. Mahi azam, mahi gamdi Muharram. İrfan ayı, hicran ayı, qan ayı. Muharramdi. Sən, tab, mən deyəcəm, sən cavab verəcəsən, ha, bax. Mahi əzan, mahi gəmdi Muharram. Mahi əzan, mahi gəmdi Muharram. Əyyami hüsn-i matəmdi Muharram. Hicran ayı, irfan ayı, qan ayı. Məhərrəmdi. Yavaş. Ah, Nəsimi sübh ilə əsər Muharram. Nəsimi sübh ilə əsər Muharram. Ürəklərdə edər əsər Muharram. Məzlumlara cihad yolun örgədər. Zalimlərin nəslin kəsər Muharram. Zalimlərin nəslin kəsər. Bravo. Aşiqlərin adını yazar Muharram. Aşiqlərin adını yazar Muharram. Xainlərin qəbrin qazar Muharram. Qəraciyənlərə
çox söz yazarlar, kim nə yazsın yazar pozar Muharrem, kim nə yazır yazsın pozar Muharrem. Muharremdi, Muharremdi. Ve mən əyləşdim yerə. Muharrem, Muharremdi, Muharremdi. Bir de, bir de, Muharremdi. Rem, Muharremdi. Bəh, bəh, bəh. Əl-Vasya. Birlik dərsin verər elə Muharrem. Sədyanında okşar selə Muharrem. Məsmum qəlblər dolduran ol kitabı. Vərəy, verər yelə Muharrem. Vərəy, vərəy, verər yelə. Buna bax, sən Allah. Azadlıqdan azadədi Muharrem. Azadlıqdan azadədi. İşıqlıqa dərvazədi. Cavab de. İşıqlıqa dərvazədi. Buna bax, 1400 il keçir əmma gündəki, 1400 il keçir o gündən əmma, köhnəlməyibdi tazədi Muharrem, köhnəlməyibdi tazədi Muhammed. Hicran ayı, irfan ayı, qan ayı Muharremdi. Muharremdi, Muharremdi. Muharremdi, Muharremdi. Vay vay Hüseyin, vay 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 Hüseyin, vay vay. Hüseyin, vay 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 Hüseyin, vay vay vay. Dostum var, ruhani dostumdur. Ölür ya bu dörd misrədən ötürü. Kaş burada olaydı o. Deydi, mən demişdi hacı, harada gördüm ki mən mədlisdəyəm, o dörd misrəni oxu. Oxu qurban olaram. Elə-belə Allah yadmasa dörd misrədir, bax. Ey zadi Mürsəl Hüseyn, yaxınlaşıb əcəl şeir özüm bil. Kaş burada bir şeir sevən olar, bunun qafiyəsini özüm bağlar. Mən də canımı verim sənə, ruhumu verim sənə. Ey zadeyim Mürsəl
yaxınlaşır əcəl. Bir ömrüdür. Bilmirəm səndə neçədir. Dünən mənim 39 yaşım tamam oldu. 9 yaşımdan Allah şahidim qapıdayım. 30 ildir İmam Hüseyn qapısındayım. 30 il. 9 yaşım vardı, ey ciyəri qanə dünən, ya Hüseyn, Əkbərin o kamülən, ya Hüseyn, bunu oxuyayım. Üzmə tük çıxmamışdı. Dünən oldu 39. 30 ildir bu qapıdayım. Allah bu qapıda İmam Hüseyn xatirinə bizim abrımızı aparanların abrını aparsın. Allah izzətinizi günü gündən izzətdə eləsin. Bax, bax, bax. Bir ömrüdür mən gəlmişəm. Yadından çıxmadı mının qafiyəsi? Qobi, əvvəldən oxuyayım, bax. Ey zadeyi mürsən Hüseyn, yaxınlaşır əcəl Hüseyn. Bir ömrüdür mən gəlmişəm. Ağa, səndən xahişmin var, səndən ünfatımə. Bir yolda sən gəl Hüseyn. Güldən gözəl ehsas və Hüseyn. Bir ömrü gəldim yas və tapşır bizi Əbbas və tapşır bizi Əbbas və. Bir dənə amin istəyəcəm sənə, qardaşım dua eləsin, ha, mədisin axırdır, xitamıdır. Hacət almalı gecələrdi. Allah hadşahın əzizimizə rəhmət eləsin. Hadşahın deyərdi, insan istəsə bu 10 gündə peyğəmbər gedən meyraca gedər, bu 10 gündə. İstəməli gecələrə. Amma bir dənə istəyirəm, hər məclisə mən bir dənə amin istəyirəm sizdən. Xudaya an verirəm İmam Hüseyn ağanın, balası Əli Əsgər ağanın tökülən qanına. Xudaya an verirəm səni, xanım Zeynəbin o tutulan nəfəsinə. Pərvərdigara, bu cəmin nə dərdi var, nə hacəti var, mən bilmirəm. Evində xəstəsi olan var, borcu olan var, giriftarçılığı olan var. Hər nə, adamın özü bilir, Allah sən bilirsən. Bir də Fatimənin balası bilir. Adamın bəzi dərdi olar, onu nə ailəsinə deyə bilər, nə dostuna deyə bilər, heç kəsə. Güdər günləri sayar, məhərrəm gələr, üzün qoyar küldə divara, görərsən yana-yana ağlayar. Deyər Hüseyn, sən bilirsən mənim dərdim nədir, sən bilirsən mənim hacətim nədir. Xudaya an verirəm İmam Hüseyn ağanın ehtiraminə. Heç kəsi bu cəmi, bu xanımları, çöldə dayananları, burdakı cavanları, aqsaqqalı, aqsaqqalıları heç birimizi bu məsciddən əli boş yola salmaq. اللهم صل على محمد وآل محمد. İnşallah olduğumuz yerdə elə üzü qibliyə dayanağın. Allahumma salli ala Muhammedin ve ali Muhammed. Allahumma inna tawajjahna wastashfa'na wa tawassalna bika ila Allah wa qaddamnaka bayna yaday hajatina. Ya wajihan عند الله اشفع لنا عند الله يا وجيهان عند الله
إشرانا عند الله السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين İlahi pərvərdigarə ağladıq ya, inki qəmgin oldu bu göz yaşlarını riyasız ixlasla bizdən qəbul elə. İlahi bu Muharrəmi ömrümüzün axırıncı Muharrəmi qərar vermə. İlahi dərgəh və açılan əllərimizi naümiz sinəmizə qaytarma. İlahi qəlbimizdən kini, küdurəti, şeytənəti, vəsvəsəni kənar elə. İlahi bu matəmi, bu əzanı qəbul olunmuş matəmlərdən, əzalardan qərar ver. İlahi cümlə şəhidlərimizə rəhmət elə. Atalarına, analarına səbrə Əyyubi kəramət elə. Qazilərimizə acil şəfa mərhəmət elə. Rəşadətli ordumuzu, müsəlləh əskərlərimizi ağla gələr gəlməz xəta bəlalardan amanda saxla. İlahi mərizu mərizələrimiz, dərdi bilinən bilinməyən xəstələrimizə acil şifa inayət elə. Övladı olmayanlara övladı sadihin nəsib elə. İlahi mərdi namərdə mühtac eləmə. Bizləri dost, düşmən, cəmiyyət xüsusilə ailə başçısını ailəsi yanında xəcalətli eləmə. İlahi qəlbimizin dərinliyində olan hacətlərimizi rəva elə. İlahi bu cəmə Kərbəlanı ziyarət etməyi nəsib elə. Dünyada, uqbada bizi Qurandan və Əhl-i Beytdən ayrı salma. İlahi bizləri dini İslamda sabit qədəmlərdən qərar ver. İlahi dualarımızın qəbul olmasına mani olan günahlarımızı bağışla. Allahım ruzilərimizin bizə çatmasına mani olan günahlarımızı bağışla. İlahi özümü deyirəm əli boş üzü qarə günahkar bəndə. Günahlarımı götürüb gəlmişəm Allah günahlarımızı bağışla. İlahi tövbələrimizi bizdən qəbul elə. Verdiyimiz sözləri, əhdləri tutmağa bizə güc qüvvət əta elə. İlahi ağamız imami zamanı zuhurunda təcil elə. İlahi bizləri o həzrətin sadiq dostlarından və sirdaşlarından qərar ver. İlahi yazanlar, zəng edənlər, deyənlər, iltiması dua edənlərin Allah hacətlərini rəva elə. Bismillahirrahmanirrahim. اللهم كن لوليك حجة ابن الحسن صلواتك عليه وعلى آبائه في هذه الساعة وفي كل ساعة وليا وحافظا وقائدا وناصرا ودليلا وعينا
Hatta tuskinahu ardaka ta'a wa tumatti'ahu fiha tawila bi rahmatika ya arhamar rahimin. Allahumma bu məclisin savabından ata-analarımız və xüsusilə bu məscidin təmir bərpa işində xidməti maddi, mənəvi, fiziki dəstəyi olan əzizlərimizin dünyasını dəyişənlərin ruhlarını da yad edib özlərinin salamətçiliyi şəhidlərimiz başda olmaqla Əl-Fatihə məsələvat. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Errahmanirrahim.